Qarabağ və Şərqi Zəngəzur yenidən dirçəlir, işğalın izləri silinir. Bütün bu işlərə nail olunmasında önəmli istiqamətlərdən biri də ərazilərin minalardan və partlamamış hərbi sursatdan təmizlənməsidir. Təəssüf ki, mina təmizləmə fəaliyyətinə maneələr var. Məsələn, ilan və zəhərli həşəratlar kimi. İşğal dövründə uzun müddət yaşayış olmadığı, ərazilərimiz nəzarətsiz qaldığı üçün sürünənlər və həşəratlar artıb. Bəzən mina təmizləyənlər ilanların və zəhərli həşəratların sancmasına məruz qalırlar. Tikinti və kənd təsərrüfatında da belə hallar müşahidə olunduğundan sakinlər üçün mütəmadi maarifləndirici tədbirlər keçirilir. Bugünə qədər biz Füzuli şəhərində, Laçın şəhərində, onun Zabux kəndində olmuşuq. Deməli, yerli əhali və tikintidə çalışan işçilərlə 30-dan çox görüş keçirmişik. İnsan həyatı üçün təhlükəli ola biləcək heyvanlarla, o cümlədən də yırtıcı quşlarla və onlardan qorunma haqqında əhali məlumatlandırılır. Mütəxəssislərin sözlərinə görə bu ərazilərdə insan həyatı üçün təhlükə yaradan canlılardan başlıcası ilanlardır. Söhbət İrəvan və Levantin çöl gürzələrindən gedir. İrəvan gürzəsinə əsasən Kəlbəcər dağlarında rast gəlinir. Zəhəri qismən azdır, amma Levantin gürzəsində vəziyyət fərqlidir. Levantin gürzəsi özünün ölçüsü də böyükdür. 1 metr, 1.20-1.30 santimetr, hətta daha böyük ola bilir. Eyni zamanda bu ölçüsünə görə onun zəhərinin miqdarı da çox olur. Ona görə bu heyvan daha təhlükəlidir. Levantin gürzəsi sancması halları daha təhlükəlidir. Bu heyvan özünün bədəninin yarısı qədər bu ilanlar atıla bilir. Ona görə bu heyvanla rastlaşarkən ən azı 1 metr, mümkün qədər 2 metr məsafə saxlamaq lazımdır və geri çəkilmək lazımdır. Burada əqrəblərə də rast gəlinir, özü də bəzəkli növünə. Sancması ağrılı olur və allergiyalı insanlarda ölümcül şok yaradır. Diqqətli olmaq lazımdır, çünki... Bura aid bir neçə yırtıcı məməli növü var ki, buralarda yaşayırlar. Onlardan adi tülkü, adi çaqqal, boz canavar, çöl pişiyini qeyd etmək olar. Bu heyvanlar ümumiyyətcə ilk öncə qeyd edeyim ki, yırtıcı olmasına baxmayaraq təbiətə və insanlığa çox böyük əhəmiyyət daşıyırlar. Amma bunlar insana zərər də verə bilər. Nə kimi bir zərər? Bunlar quduzluq xəstəliyinin daşıyıcılarıdırlar və heyvan xəstə belə olmasa insana quduzluq xəstəliyi keçirə bilər. Yırtıcı heyvan durduq yerdə insana hücum etmir. Əsasən insana hücum edirsə, burada bir 90% insanın öz günahı olur. Odur ki, Qarabağ və Şərqi Zəngəzurda yaşayan, çalışan, ora səfər edən hər kəs diqqətli olmalı, təhlükəsizlik qaydalarına ciddi riayət etməlidir. Vüsal Arifsoy, Emin Əhmədzadə, Lalə Məmmədova, ASTV Xəbər.